Hər vaxtınız xeyirli olsun. Cümləmiz mübarək. Həftənin ən gözəl günlərindən biri. Cümə günündəyik. Niyə görə gözəlliyi hər zaman yaşayırıq, amma cümə günün gözəlliyi odur ki, şənbə bazarı istirahət edirsən ki, yeni həftəyə başqa bir ambulada, başqa bir havada, başqa bir əhval ruhiyə ilə yeni həftəyə, yeni iş həftəsinə başlayırsan. Amma istirahət, dincəlmə mütləqdir. İstirahəti kimisi yeməkdən alır, kimisi musiqidən alır, kimisi tamaşalardan alır, kimisi oyunlardan alır, kimisi əyləncədən alır. Elə bütün bunların hamısı da buradadır, çünki bura mətbəxin ağasıdır. Və mətbəxin ağasını izləyirsiniz. Bugün də dəyərli qonaqlarım var. Onların hər biri, hər birimiz üçün dəyərlidir, əzizdir. İfaları, tamaşaları, bambaşqadır onları məmuniyyətlə təqdim etmək istəyirəm. Respublikanın əməkdar artistləridir. Respublikanın əməkdar artistləri Vahid Əliyev və Bəyim xanım Əliyeva. Xoş gördük hər birinizi, xoş gəlmişsiniz. Xoş gördük. Çox sağ olun. Buyurun, Vahid mənim. Buyurun. Salamlıyorum, hoş sözleriniz. Bizdə, bilirsiniz necədir, adət belədir ki, qadına hörmət əlaməti olaraq mənim ixtiyarım yoxdur. Yaşca sizdən böyük olsam belə, mən birinci danışım. Mən də böyük kimi, axsaqqal kimi sizə. Buyuranam. Özdə çox maraqlı bir şeydir ki, ağam, mənim hələ uşaqlıqdan xoşbaşçılığım onda olub ki, ən gözəl sözləri dilimə həqiq elətdirmişəm. Məsələn, qadınla, qız xeyləqi ilə danışanda anama hörmət əlaməti olduğuna görə mən həmişə deyirəm, anam buyur. Allah var eləsin sizi. Salamlamaq istəyirəm. İlk öncə sizi, Ağa Kərim bəy, sizi və Xəzər televiziyasının Ağanın mətbəxi verilişinin daimi izləyiciləri gününüz xeyirli uğurlu olsun deyirəm. Mən xoş bir haldır ki, cümə günündə dəvət almışam. Bilirsiniz, cümə həftə sonu olaraq düzdük qeyd elədiniz, amma Allahın da ən gözəl günlərindən biridir cümə günü. Allah hər birinizin niyyətini, arzusunu, dualarını qəbul eləsin. Amin. Gününüz xeyirli uğurlu başlasın, xeyirlə uğurlu. Bundan sonra yetsin inşallah. Biz də çalışacaq ki, bugünkü gündə öz növbəmizdə istər mahnıyla, istər etdiyimiz söhbətlərlə azacıq da olsa zövqünüzü oxşaya bilək. Elə biz də onları gözləyirik, Bəyim xanım. Sizin təqdimatınızda olan mahnıların bir başqa bir amplası var, bir başqa bir aurası var. Həmin o aurunu, həmin o gözəlliyi yaşamaq istəyirik. İnşallah. Amma yeməklərimiz də olacaq. Vahid müəllimin yeməklə bilirəm ki, arası yaxşıdır. Yox, doğrudan Vahid müəllim. Mən hələ erkən cavan yaşlarından mənim qardaşım. Mən gənc tamaşaçılar teatrında işlədiyimə görə həmişə fakturamı saxlamaq üçün. Ona görə də sutkada bir dəfə yiyirdim. Özdə mənim üçün, bilirsən, bu işin çoxluğuna görə belə olub, yoxsa tərz olaraq? Yox, mən sadəcə olaraq mənə kökəlmək olmazdı. Oynadığım rollərin hamısı cavanlar idi, uşaqlar idi. Təsəvvürlə, 42 yaşında mən 9 yaşında oğlan oynuyordum. Ona görə də mən bir balaca yeməyimdən kəsməli idim. Həmçə, özdə mənim üçün yeməyin fərqi yoxdur. Nə olsa? Allahın verdiyindən, qurban olma Allaha. Amma bəyim xanımın yemək bişirmə bacarığı var yoxsa yox deyə soruşmuram. Çünki ən azından bildiyim qədər ilə 5 evlad anasıdır. Ona görə də 5 uşaq anası yəqin ki, yəqin yox, əlbət ki, çox gözəl və dadlı yeməklər bişirir. Bu barədə danışacaq birazdan. Hələlik isə dostlarımız haqqında məlumat vermək istəyirəm. Verilişimizin xüsusi sponsoru Kontakt Home-dur. Sevgililər günü sevindirmək üçün əsl fürsətdir. Fevralın 4-dən 15-nə qədər Kontakt Home mağazalarına gələrək istədiyiniz hədiyəni komissiyasız 24 ayədək faizsiz və ilkin ödənişsiz əldə edərək sən də sevindirə bilərsən. Bununla yanaşı nəqd alışlarda 50%-ə qədər endirimlər də var. Bu fürsəti qaçırmayın. Ətraflı məlumat üçün Ulduz 6060-a zəng edin və yaxud da Kontakt Home saytına daxil olun. Ərəkli sularından danışmaq istəyirəm. Uludağın zirvəsindən gətirilərək hər birimiz üçün faydalı olan bu ərəkli suları məhz süfrələrimizə gələn təmiz mineral tərkib baxımından müştərilərin rəğbətini qazanmış bir sudur. 60 ildən çoxdur ki, dünya su bazarında əhəmiyyətli pay sahibi olan ərəkli suları süfrələrimizin dəyişməz parçası olmağa davam edir. Türkiyənin ən çox sevilən və içilən suyu olan ərəkli suları sizə əsl Uludağın ləzzətini dadır.
Artex'e teşekkürler. Eğer ağrı varsa, narahatçılığınız varsa, üst tutursuz Artex'e ve Artex məhsullarından istifadə edirsiniz. Osteoxondroz, artroz ve diğer oynaq problemlerində fizyoterapiya effektiv təsirə malikdir. Fizyoterapiyanın faydalarından istənilən şəraitdə yararlanabilməyiniz üçün xüsusi Artex Plaster yaradılmışdır. Artex Plaster tərkibində olan xüsusi keramik komponentler sayəsində 12 saat fasiləsiz infraqırmızı şüa hasil edərək ağrı kesici ve iltihab əleyhinə lokal təsir göstərir, zədələnmiş qığırda toxumasının dağılmasının qarşısını alır, bərpasına kömək edir. Omega 3 yağ turşuları ilə zəngin olan uşaqların sevimli dostu zinc omega balıq yağı yaddaş, qavrama, göz xəstəlikləri, gecə tərləmələri, zehni gərginliyi və iştahsızlıqda geniş istifadə olunur. Zinc omeganın tərkibində balıq yağından başqa SD vitaminləri, zinc elementi var ki, bu günlük tələbatı tam təmin edir. Zinc omega balıq dadmayan balıq yağıdır, həm də qaşıq formalı olduğu üçün çox rahatdır. Siz də uşaqlarınızın sağlam böyüməsi və xəstəliklərdən qorunması üçün zinc omega balıq yağından istifadə edin. Zinc omega uşaqların seçimidir. Və qarşınızda 10 zərf var. 10 zərfdən 5-ini seçməliyik. O 5-inin əsasında da mən bir yemək hazırlayacağım. Nə yemək olacaq, onu siz deyərsiniz, mən də hazırlayaram. Buyurun, 5 zərfi seçək zəhmət olmasa. Bəyim xanım, buyurun. Yenə... Bəyim xanım. Onu sizə təqdim edəcəm. Siz açın, verin. Açın. Aha, açın, baxın. Vahid mənim, siz də buyurun. Pendir, aha, olan pendiri, əriyən pendir de ola bilər. Pomidor. Pomidor. Aha, ikisini de zəhmət olmasa seçin. Bəyim xanım, o zərfi de mənə zəhmət olmasa verin. Mən toptan düşündüm, verin. Aha, hamısı birlikte, olar, olar. Un. Un, un, un. İstənilən mikrofonla danışın sən. Un, bəli. Un. Un. Və... Soğan. Soğan. Aha, buyurun. Deməli, hansı ingredientlerimiz var? Pomidorumuz var, un var, pendir var, daha sonra soğan var. Bəyim xan, birini də seçin, zəhmət olmasa və bununla da... Mən də birini? Yox, artıq 5 dənəsi. 5-i olmalıdır. 5-in əsasında yemək hazırlanacaq. Un məmulatları. Un məmulatları, oho, bəli. Un var idi, un məmulatı da gəldi. Hoppa. Olsun. Olsun. Necə ki, dünəndə biraz qarışıqlıq oldu. Süd, yox, qatıq çıxdı, sonra süd məhsulları çıxdı. Qatıq da əslində süd məhsuludur. O da çıxdı, o da çıxdı. Bugün də un da var, un məmulat da var. Nə hazırlasam yaxşı olar? Un məmulatı içərisində çörəklərdir, bulkalardır. Bir çox çörək növləri var ki, onlardan ola bilər. Nə hazırlasam yaxşı olar, Vahid mənim? Yəni orada Holland pendiri var, pomidor var, soğan. Əslində pizza da ola bilər, amma ki ona aid bir belə ət məhsulları yoxdur, amma ki biraz gəlir İtalyan mətbəxinə çıxır. Nəyə çıxır? Belə pizza. Pizza. Onu bəyim xanım da dedi, amma pizza. Pizzanın yəni ki orada məsələn kalbas. Yox, başa düşdüm. O məmulat o orada yumurta, yumurta var o yəni. Amma sadəcə onu pomidor, pendir, soğan olduğuna görə mən şey dedim. O növdə. İtalyan mətbəxi deməklə mənə biraz köməkliyə elədiniz. Bir yemək yadıma düşdü. Amma o yeməyin ərzaqları tam olaraq var yoxsa yoxdur onu hazırlamaq üçün. Ona baxacağım. Baxmaq üçün də mənə bir zaman lazımdır. Həmin zamanı da dəyərləndirmək lazımdır. Dəyərləndirmək üçün də... Xanım... Bəli, bəli, bəli. Respublikanın emektir artisti. Bəyim xanım Vəliyevada gözəl bir ifa alırıq. Böyük məmnuniyyətlə. Düzüləydi səmaya, aydan urun səpəydi, kəhkəşallı yollara. Birər-birər qalxardım, baş vurardım göylərə, səni oradan alıb qaytarardım geriyə. Kömək qadır olsaydı, hisləri çatdırmalar, açar ağrı əlim, verərdim tufana.
nişanlıdır, ürəkdədir o vaxtdan ötən günlər əlbət sən də xatırlayarsan. Mən bilmirəm hardasan, harda arayım səni, buludlara möhtacam, anlatsalar yeri. Teşekkürler, teşekkürler Bəyim. Çok maraqlıdır. Bəyim xanım oxuduqca, mən açığı deyim ki, mən de yazı pozu ilə məşğul bir oluram axı. Çok maraqlıdır, mənim bir şehrim yadıma düşdü. Buyurun, buyurun, əlbəttə. Onu o vaxt çok arzuluyurdum, bir nəfər kompozitor vardı, sonradan Amerika'ya getdi. O dedi ki, mən onu bəstələyərəm. Bəstələmişdi də, öz də romans janrında. Heyf, o yadıma düşdü. Yəni, mahnının ruhunda vardı. Həmin indi deyəcəyim şeyin, mahnının, musiqinin ruhunda o şey var. Sənin gözlərində gizlənən kədərdə görüm, hardandı, hardan, ay gözəl. Ay səni görərsə xəcalət çəkər, inan sözlərimə, inan, ay gözəl. Həyatın nə yaman təzadları var, ağılla gözəllik birləşə bilməz. Ağılla gözəllik eyniləşəndə talih o insanın üzünə gülməz. Özündən uzaq qov dərdi kədəri, həyatın ağı var, qarası vardır. Bir bax bu dünyaya necə gözəldir, həyatda hər şeyin çarəsi vardır. Sənin gözlərində gizlənən kədər, de görüm hardandır, hardan, ay gözəl. Gün səni görərsə, yanıb kül olar. İnan sözlərimə, inan, ay gözəl. Yəni o ruhu mən hiss elədim. Ay nə gözəl. Ay mənim, təşəkkürlər. Çox sağ ol. Deməli, darıxmısınız. Əslində o mahnı da sizin nədəsə darıxdırdı. Nə üçünsə, kimin üçünsə darıxdırdı? Yox, bircə şey deyim sənə. Darıxmağına bilirsən necədir? Zamanın ağırlığı biraz məni sıxır. Açığı deyirəm. Zamanın ağırlığı məni sıxır. Mən gələcək nəsillərin həyatının necə olacağından biraz şey deyirəm, başa düşürsən kədərlənirəm. Niyə? Çünki bu saat dünyanın özündə, böyük devletlərin arasında elə problemlər yaşanır ki, bilmək olmur ki, sabahlı gün necə olacaq. Bəli, mənim, kifayət qədər yaşınız var və bu yaxınlarda Səfəvi Musanın 7-si inşallah böyük yubileyinizdir. 70 yaşım. Bəli, 70 illiyini yubileyinizdir. Sağ olun. Və bu 70 illik ayın 7-si, 70 illik yubiley, 7-70 məsələsi var burada. Və bu 70 yaşa qədər keçdiyiniz bu həyatda, keçdiyiniz bu dövrdə, gördüyünüz sənətlə bağlı təbii ki bu sualımdır. 48 il. Gənclərə nə dəstəyiniz var? Hansı tövsiyəniz var? Nələri tövsiyə etmək istərdiniz ki, bax, bu səhvləri eləməyin, ha? Mən də bir zamanlar belə eləmişəm, bu yoldan keçmişəm, görmüşəm, amma eləməyin. Bircə şey deyim, ağa, çox sağ ol, suala görə maraqlı sualdır. Bircə şey deyim sənə qurban. Mənim aforizmlərindən birində belə yazmışam. Ey gənc, unutma, gəncliyində buraxdığın səhv qocalığının faciəsinə çevrilə bilər.
Və yaxud da ki... Doğrudur, həqiqətən. Təbii, bu təbii prosesdir. Və sonradan bir də belə yazmışam, ümumi insaniyyətli üçün, uzaqdan gəlirəm, ey insanlar, çox uzaqdan, çox-çox uzaqdan yorulmuşam. Bir zamanlar babam da uzaqdan gəlmişdi, ey insanlar, çox uzaqdan, çox-çox uzaqdan, o da deyirdi, yorulmuşam. Sonra atam uzaqdan gəldi, ey insanlar, çox uzaqdan, çox-çox uzaqdan, o da hərdən bir deyirdi, yorulmuşam. İndi nəvəm uzaqdan gəlib, ey insanlar, çox uzaqdan, çox-çox uzaqdan, o da yamanca tez-tez deyir, yorulmuşam. Uzaqdan gəlirsiniz, ey insanlar, çox uzaqdan, çox-çox uzaqdan, bir-birinizin qədrini bilin, bir-birinizi sevin, bir-birinizi sevin ki, yorulmayasınız. Bəli, bəli, bəli. Sevgi, sevgilə yanaşmaq lazım. Amma bir məsələ də var ki, ağıl, müdriklik təkcə yaşla da deyil. Əlbəttə. Başla. Və nədənsə, təbii ki, bunun bir elmi açıqlaması da, tibbi açıqlaması da və dünyavi bir açıqlaması da var ki, qadınlar bəylərə nisbətən o düşüncə tərzlərində bir addım hər zaman öndə olurlar. Öndə, bəli. Bizim çox sevdiyimiz, dəyərli, hörmət etdiyimiz gənc olsa belə, bəyim xanım. Xanım, bəyim xanım olaraq, bir xanım müraciəti ilə deyirəm. Artıq adın özündə. Bəli. Bəyim xanım, bəli, adın özündə də xanımlıq var. Özündə də xanımlıq var, çox gəncdir. Bir də adın başlanğıcında bəy kəlməsindən götürür. Bəli, bəli, həm bəy var, həm xanım var. Bəli. Və doğrudan da səhnə mədəniyyətinizdə, özünüzü aparmaq tərzinizdə, mahnılarınızda, mahnılarınızın sambalda, bütün bunların hər birə sizi dünya görünüşünüzdən xəbər verir. Ümumiyyətlə, mahallarınızda nələrə diqqət edirsiniz? Ümumiyyətlə, sizin seçiciliyiniz varmı ki, mənim üçün bu olmaz? Mütləq. Mütləq, mütləq təbii ki, o olmasa, bilirsiniz nə qədər mahnılar təklif olunur ifa etmək üçün. Mən hər zaman mənim üçün ən birinci ifa etdiyim mahnılarda mütləqdir ki, sözdür. Yəni, birinci söz mətini oxuyuram, sonra mahnı şəklində dinləyirəm. Əgər musiqi ilə də sözlər həmahəngli yaradırsa, o zaman ifa edirəm. Çünki, yenə deyirəm, mən bayağılığı sevmirəm. İstər rəftarda olsun, özünü aparmaqda olsun, istər mahnıda olsun. Hər bir nüansda mənim üçün, yəni ki, belə ağır oturub batman gəlməsələn məsələsi var da. Yəni ki, o istər ifa etdiyim mahnılarda, istər münasibətdə, rəftarda mütləqdir ki, önəm verdiyim bir xüsusiyyətdir. İlk ifa etdiyim mahnını da müəlliflərini qeyd etmək istəyirəm. Buradan salamlayıram. Ruslan Səfəroğlu bəstəsidir. Sözləri isə bizim gözəl xanımımız. Son zamanlar onun gözəl sözləri var. Leyla xanım Əliyeva. Allah canını sağ eləsin. Amin. Və mən yenə deyirəm, sözlər mənim üçün çox-çox-çox önəmlidir. Önəmlidir, bəli. Bəli. Və mən də yeməyimi hazırlayıram. Mənə Vahid müəllim köməkli elədi. İtalyan yeməyi deməklə. Çünki İtalyan yeməyi deyən kimi pomidor, pomodoro və pomodorodan nə eləmək olar? Qəşəm pomodoro şorbası eləmək olar. Və düşündüm ki, pomodoronun şorbasını hazırlamaq üçün də düzdür, onun tərkibində əslində un qatılmır. Burada ondan istifadə olunmur. Amma adam ki, bizim ərzaqların içərisində var. Mən bunu bir bağlıca da türkləşdirirəm. Aha. Bəli, o şorbaya un əlavə etməklə, ru əlavə etməklə onu qatılaşdıracam. Tərkibini biraz tutmaq üçün, bağlamaq üçün. Və daha sonra əlavə edəcəm ora soğanlardan. Qırmızı soğan da əlavə elədim. Amma kəvər zoğu da əlavə eləyəcəm. Kəvər zoğu ilə də onun dadlandıracam. Bu da bir soğan növüdür. Yeri gəlmiş ki, uşaqlar üçün şorbalar hazırlayanda baş soğan, qırmızı soğan, ax soğan, sarı soğan. Bunlardansa, bax, bunlardan lukbari adı ilə soğan, kəvər soğan adı ilə satışda var. Bunlardan alıb istifadə etsək daha yaxşı olar. Sarımsaq da əlavə eləyəcəm, biraz onu ətirləndirmək üçün. Qaldı ki, un məmulatı və peynirə. Düşünürəm ki, çörəyi sonda qızardım. Qızardandan sonra sütkecdən keçirilmiş peyniri onun üstəyən əlavə eləyim. Ələ pomidor şorbasının üstündə də onu təqdim edim. Normal. Əl olur. Və qaymaq da əlavə eləyərəm. Düzdür, süt məhsulu burada yox idi, amma qaymaq da əlavə eləyərəm. Vahid müəllim, pantomima ilə aranız necədir? Pantomima ilə aram, o
deməli incəsənətin bir növüdür, bəli, bir janrıdır. Əslində bir aktyora bu sualı çox gözəldir. Bilirsən, amma... mənim üçün yenə də deyirəm, mən sırf dramatik aktyor olduğuma görə açıq deyim, pantomima aktyorlarına biraz yaxşı mənada paxıllığım gəlir. Ona görə ki, bədəndən istifadə eləyib, plastikadan istifadə eləyib, o hadisəni mi deyim, yaxud bir jesti mi deyim, çatdırmaq çox çətindir. Bu paxıllıq hissini. Bugün qoyuruq bir kənara. Bəli. Və Vahid müəllim, sizi zəhmət olmasa bura dəvət edirəm. Buyurun mənim yanıma. Mən sizə bəzi yeməklərin adlarını göstərəcəm, bəzi ərzaqların adlarını göstərəcəm. Siz pantomima olaraq sözsüz, Bəyim xanım üçün onları tamaşa olaraq təqdim etməlisiniz. Bəyim xanım isə onları tapmalıdır ki, hansı yemək demək, yaxud da ərzaqdan söhbət gedir. Hazırıq mı? Olsun. Hazırıq mı var? At çəkmək olmaz, yox. Xeyr, pantomima. Aha. Tam olaraq sözsüz hərəkətlərlə. Aydındır, aydındır. Və başladıq. İsti. İsti yiyəndə pendir. İçdi, ağız yanır yiyəndə. Yox, onu yirik, nəsə sərinlik versin. Hə, sərinlik. Sərinlik vermək üçün. Nanə? Yox. İçdi havada. Marojna, marojna. Dondurma, bəli, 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 dondurma. Və, vay, vəli. İstiyot. İstiyot, istiyot. Əhsən, əhsən, vay dəlim. Və... Banan. Banan, möhtəşəm, möhtəşəm. Bu, biraz çətin olar. Portağal. Buradan çıxdı. Buradan çıxdı. Aha, budur. Bu, bunu yedik belə. Düzdür, xanımlar elə yemir, onu bəylər yedik. Bəl, bəl, bəl. Kebab. Aha, kebab nə kebabı? Antrikot. Bəli, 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 antrikot. Qabırğa kebabı və əsas, ən sonuncu. Bir də çətin olacaq bu, amma asandır. Bu nədir? İsti-isti onun qabıqlarını soyuruq. İsti-isti onun qabıqlarını soyuruq. Kebabdır yəqin ki. Kebabdır, aha. Badımcandı bəkə? Xeyr. Qabıqını soyuruq. Özə közün içindən çıxardı bax. Kartoşka. Kartof külləməsi. Bəli, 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 bəli. Əhsən, hər ikinizə. Təşəkkürlər, Vahid müəllim. Acar. Doğrudan da, kəş bir zamanlar kədərdiniz pantomima. Pantomima bu şeydir. Pantomima bilirsən də, Fransada yaranıbdır. Pantomimanın da banisi Marcel Marceau olubdur. Marcel Marceau olubdur. Və bizdə də çox gözəl pantomima Bəxtiyar Xanzadənin rəhbəliliyi ilə xalq artistimiz Bəxtiyar Xanzadənin üzr istəyirəm. Buradan Bəxtiyar müəllimə salam söyləmək istəyirəm. Onun gücü ilə, zəhməti sayəsində çox gözəl pantomima teatrımız var bizim. Bəli. Və bütün aktyorlarımızı da buradan salamlayırıq. Xüsusilə də pantomima ilə məşğul olan pantomima aktyorlarımızı. Bəyim xanım, ümumiyyətlə, bir marağınız olub mu aktyorluğa, kino aktrisası kimi? Aktyor, bütün aktyorlarımıza böyük rəğbətim var, hörmətim var, hər birini salamlayıram. Amma yox, mən özümü heç vaxt görməmişəm o sahədə, mənlik deyil. Amma elə bəyək Vahid müəllimə deyirəm ki, mən bizim keçmiş kinolarımızı, tamaşalarımızı o qədər sevmişəm, o qədər həvəslə izləmişəm ki, ta uşaq yaşlarımdan. Mən bir tamaşa var idi, pul dəlisi tamaşası. Allah ölən aktyorlarımıza, aktrisalarımıza gəni-gəni rəhmət eləsin. Həmçinin Gülşən xanım Qurbanovaya da, Allah Vahid müəllimə və onun simasında bütün yaşlı karifey sənətkarlarımıza da uzun ömür sağlam can versin. İnanın, o tamaşa mən çox uşaq yaşlarımda izləmişəm o tamaşanı. Amma indiyə qədər hər bir epizodu göz önümdə canlıdır, həqiqətən. Çünki o qədər düzgün seçilmişəm.
seçilmiş aktyor heyəti var idi. O qədər gözəl ssenarisi var idi ki, Gülşən xanım da xüsusi bir belə həvəslə, şövqlə, o qədər belə, nə bilim. Doğrudan da bir çox səhnələr var ki, onlar bizə nağıl kimi yaddaşımızdadır. Nağıl demişkən, sizin də bir nağıl kimi bir mahnınız var. Elə bax, o mahnıda bir asmaq istədik. Nağıllardan soruşmanı istədim. Bir oynaq, bir abı havada qataq verilişimizdə. Amma anons eləmək istəyirəm ki, mən səhifədə anons eləmişdim bugün burada olacağımı və çox saylı tamaşaçılar neçə efirdə axır məndən yollara yağış yağır mahnısını istəyirlər. Bugün söz vermişəm. İnşallah ki, yollara yağış yağır mahnısını sevənlər üçün az sonra o da olacaq. Amma hal-hazırda nağıllardan soruşmanı. Buyurun. Kim bilecek ben olmuşam nağıllarla yorulmuşam ey nağıllarda doğmuşam Nağıl
Tutucumdan Tanrı yaşıp yağış açar gölleri açıp tutucumdan Tanrı yaşıp ömür ki var yar yarım çık yollara yağış yağır ömür ki var yar yarım çık yollara yağış yağır bu yağış Tanrı'nın adı dertlerimi unuttur daha menelim yoktur yollara yağış yağır yaz gecesi beni Hanım Vəliyeva, elə bax bizim, sizin, hər kəsin çox istədiyi həmin o yağış mahnısını bu mahnı sevənlər üçün səsləndirdi. Gözəl mahnıdır, doğrudan da. Bu mahnı, deməli, 2009-cu ildə ilk dəfə mən ifa elədim bu mahnını. Müəllifləri istəyirəm qeyd eləmək. Bəstəsi Ruslan Səfərovuna aiddir. Sözləri isə bizim dəyərli şairəmiz, gözəl insan Sona xanım Vəliyevaya aiddir. Hər birini salamlayıram. Bu gözəl mənalı sözlərə görə, belə gözəl mahnıya görə hər bir müəllifə öz minnətdarlığımı bildirmək istəyirəm. Deyir ki, yağış açar, göylər açıq, tut ucundan Tanrı'ya çıx. Hələm-ələm yazarın, şairin yazacağı bir fikirlər deyil məncə. Yəni, bayaq ki, sözümə yenə gəlirəm ki, mahnıda mütləq söz, məna önəm kəsb eləyir. Əslində, bu mahnının bu qədər uğurlu olacağını düşünmürdüm o vaxt ifa eləyəndə. Bilirsiniz ki, mən Muğam müsabiqəsindən ilk dəfə tamaşaçılar tərəfindən qəbul olundum. Amma belə bəstəkar mahnıları ifa eləyirdim ara-sıra. Amma bu dərəcədə seviləcəyini gözləmirdim o vaxt. 2009-cu ildə elə belə səskiyə səbəb oldu ki, hal-hazır ki, günə gedir, artıq 2022-ci ildəyə. Hansı efirdə anonsu görürlər, tamaşaçılar mütləq ki, orada ən azı 5-10 nəfər mütləq yağır ki, yollara yağış yağır mahnısını da ifa eləyin. Bu mənim üçün, bilirsiniz nə qədər sevindiricidir, qürur vericidir. Mən bütün tamaşaçılarımızı, hər birini salamlayıram, bağırma basıram. Nə yaxşı ki, sizlər varsınız. Yəni, tamaşaçı olmasa, tamaşaçı sevgisi olmasa, təbii ki, bizlər də olmarıq. Onların sayəsində biz bugün sizlərin qarşısına çıxırıq, sizin verilişə gəlirik, təbii ki. Amma tamaşaçının sevgisini qazanmaq da asan deyil axı. Valla, yenə deyirəm, mən öz növbəmdə çalışıram ki, hər zaman o, belə deyim də, o istər rəftardır, davranışdır, geyim tərzidir, mahnı tərz seçimidir. Yəni, bunları öz növbəmdə qorumağa. Təbii ki, bu baxımdan biraz publika azlığı ola bilər, nə yalan danışım, indiki dövrümüzdə. Onu da qəbul eləyirəm. Amma ki, az olsun, amma mən düşündüyüm tərzdə publika olsun da, yəni ki, yaxşı olsun. Ürəyinizə yaxın olsun. Bəli. Və Vahid mənim də ürəyi doldu, bilirəm. Çünki bizə dedi ki, bax, bu mahnılar mənim ürəyimdəki sinə dəftərimi açır. Və hansı sinə dəftərdə, o hansı şeirlərdir? Vahid müəllim ürəyindən gələn sözlər hansılardır? Bu barədə soruşacağım Vahid müəllimlə, mütləq. Vahid müəllim, bəlkə elə deyirəm o şeirlərinizdən? Deyəcəyəm, birinci növbədə mən Bəyim xanının dediklərinə öz münasibətimi bir insan kimi, bir yaradçı insan kimi münasibətimi bildirmək istəyirəm. Bəyim, anam, yadında saxla bircə şeir. Bir çox sənət adamlarında olmayan şey səndə var. Yəni, 4 il mən də vokal keçmişəm İnusta. Deməli, mənim də müəlliməm çox güclü vokalist olubdur. Söhbət ondan getmir. O, səndə üzvə demək olmasın, başqalarından fərqləndirən cəhət nədir?
Bu yaradan her yaradıcı insana ürəyi vermir. Sənəti verə bilər, amma ürəyi verməyə bilər. Onda sənət quru alınır. İndi sən yağışı oxuyanda da, o nağıl oxuyanda da, ifa eləyəndə də, sən onun ürəyin vasitəsilə, ruhun vasitəsilə həmin musiqinin ruhunu bizə çatdırıb, sənə qulaq asanlara çatdırıb, həmin o şeyin təsiri altına sala bilirsin. Doğru da, həmin o ali sözləri ali şəkildə də təqdim etmək lazım. Sözlər doğrudan da çox gözəldir. Bəli. Gözəl yazılmış sözlərdir. Bilirsiniz, sözünüzü kəsirəm Vahid müəllim. Əgər o sözləri mən duymasam, duyub yaşaya bilməsəm, mən onu tamaşaçıya heç vaxt olduğu kimi çatdıra bilmərəm. Bəli. O sözləri mən özümə yaxın bilirəm. Yəni, onu mən dərk eləyirəm, mənimsiləşdirirəm. Ona görə də çalışıram ki, tamaşaçıya... Bəli, evdə yemək hazırlayarkən mahnı oxuyursunuz. Zümzümə edirsiniz. Zümzümə eləyirəm. Biz elə verilişə başlayanda bu barədə danışdıq ki, heç şübhə etmirik ki, yaxşı yemək bişirə bilirsiniz. Çünki 5 uşaq üçün hazırlamaq, yemək hazırlamaq doğrudan da bu asan iş deyil. Təbii ki. Hansı yemək daha yaxşı hazırlaya bilirsiniz? Valla, mən çalışıram ki, hər dəfə rəngarəng menyu olsun. Bilirsiniz, indiyin uşaqlar da biraz kaprizindir. Bəli. Üzr istəyirəm, yoldaşım da, məsələn, onlar xoşlayırlar ki, hər dəfə, məsələn, standart dədə-baba yeməkləri olmasın da, nəsə bir fərqli, aşından tutmuş, dolmasından tutmuş, pizzasından tutmuş, bulqusundan tutmuş, şirniyyat falan, tortuna qədər, yəni eləyirəm hər şeyi ki, əsas o da ürəklərincə olsun. Uşaqlar sizə kömək edirmi mətbəxtə? Onlar üçün əyləncəli də əslində mətbəxtə? Mətbəxtə yox, hələ ki, qoymuram, çünki onlar bir dəqiqə dərsləri ilə, deyirəm, daha çox məşğul olsunlar, onu nə vaxt olsa örgənəcəklər. Bizim də mətbəximizdə əyləncəli dəqiqələr olur. Həmin o əyləncəli dəqiqələrdə bir də bax indi olacaq. Bax, burada biberlər var, doğrama taxtası var. Bunları yer gəlmişkən şorba da hazırdır, birazdan dadacaqsınız. Onun dadına olan... Rəziyanalı çaya görə də xüsusi təşəkkürlər. Fikrinizi bildirəcəksiniz. Amma bax, bunu doğramaq lazımdır. Sadəcə olaraq... Bu işdə yaxşıdır. İncə əllər kobud əlcəklərdə olacaq. Vahid müəllim boksla da məşğul olur. Hə? Boksla, yox, mən boksla məşğul olmamışam. Amma bizdə, bilirsən necədir, mən görürəm, atalar sözünü yaxşı bilirsən. Bizdə atalar sözü var. Məndən keçdi qonşuya deyil, cəhənnəmə ki. İndi ötürürsən qonşuya, xaiş edirəm. Zəhmət olmasa, öz işini, özün icra ilə. Əcəkləri qeydir. Əcəkləri qeydir. Və o biberləri boks əcəkləri ilə doğramalısınız. Valla, biber, yəni ki, bu, üzr istəyirəm də, 12 ildə ailəliyəm, ha doğramışam, amma boks əcəklə birinci dəfədir siz mənim elə... Boks əcək qeymişsiniz indiyə qədər? Yox, boksla, karate ilə məşğul olmuşam, bir yeri gəlmişkən, yaşıl kəmərə qədər getmişdim, amma boksla, yox, boksla məşğul olmamışam. İlk dəfədir, amma biz əminik ki, bunun öhdəsindən gələcəksiniz. Vahid mənim, boksla aranız necədir? Boksla aram, bilirsən, baxmağı xoşlayıram. Baxıram da. Yəqin gəncliyinizdə bir bağlıcı da olsun. Yox, boksla məşğul olmamışam. Cəni bircə dəfə əlcək geyindim. Bir nəfər yoldaş var idi. Əlcək geyindim, o da geyindi. Və başıma bir dənə belə şeylədə, yüngül vari vurdu, gördüm başım laxladı, ondan sonra bu əlcəkləri yaxına bıraxmadım. Bir də bıraxmadınız. Və bəyim xanım, buyurun, artıq biberləri götürdünüz, əhsən. Dedim, gərək əvvəlcədən götürərdim, mikrofonu artıq götürə bilmirəm mənim. Mən mikrofonu sizin üçün tutaram buradan, köməkli edərəm, bəli. Mən düşündüm ki, əvvəl gərək götürərdim, amma yenə cəhd elədim, alındı. Və doğramaq. Başlayaq bunu doğramağa. Heç olmasa ikisini doğrasaz bizim üçün kifayətdir. Mən isə pomidor şorbasını necə hazırladım, ondan danışmaq istəyirəm. Deməli, pomidor şorbasını hazırlamaq üçün qırmızı soğanı, kəvər zoğunu, kələvi zoğunu, bunları yağda pörtlətdim. Üzərinə bolluca pomidorlar əlavə elədim. Bir xoray qaşığı pomidor salçası da əlavə elədim. Çünki bu vaxtdan pomidorları, yəni bu mövsümə görə, rəngləri o qədər də yaxşı olmur, açıq rəng olur. Ona tündlüyü gətirmək lazımdır. İstər-istəməz yenə də, nə qədər pomidor salçası əlavə etmiş olsam da, şorbamın rəngi istədiyim o qırmızılıqda olmadı. Yenə də pomidorun keyfiyyətinə görədir bunlar.
Amma bunları qəşəng pörtlətdim. Pörtlədəndən sonra, hazırlayandan sonra onun üzərinə bir qaşıq qaymaq əlavə elədim. Xama da əlavə eləyə bilərsiniz. Duzunu istiotuna qatdıq və blenderdan bunları keçirtdim. Duz istiot öz qaydasına təbii ki, hər zaman olduğu kimi, amma zövqə görə artırıla və yaxud azaldıla bilər. Çörəyi qızartdım, toz çörəyini qızartdım. Üzərinə sütkəcdən keçirilmiş parmizan peyniri əlavə elədim. Holland peynirim yox idi, ona görə də parmizan qatdım. Parmizan peyniri əlavə elədim və peynirli çörək əgər, aha, Vahid müəllim artıq açır. Vahid müəllim, buyurun, açın onu və tadına baxın, deyin görək necədir o. Cənab rejissor, onu da verək. Göstərək elə o qazın, qazanın, balaca qazanın içindəki o şorbamızı. Və Vahid müəllim onun dadına baxıb qiymət verəcək. Bəh, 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 bəyim xanımın doğramaları neysə. Ağa, bircə şey deyim sənə qurban. Atalarda gözəl bir söz var, deyir ki, çörəyi ver çörəkçiyə birində üstəlik. Bəli. Axı, sən bu sənətin... Bəli. Sən bu sənətin çörəkçisisən, qurban sənə. Sənin əlindən başqa cürə çıxa bilməz, əladan başqa. Hələ mən dadmadan deyirəm. Amma ola bilər. Bir də, bir şey yaddan çıxartmı ki, sırf qadın sənətinə aid olan şeylərlə kişilər məşğul olanda həmin sənətin ən yaxşı variantlarını təqdim edirlər. Bəli. Ona görə də mən 100%-i hələ dadmamışdan əvvəl mən bilirəm ki, sənin əlivin duzu var. Duzu nədir? Siz ondan nuş eləyin, amma mən bəyim xanımın doğramalarından danışmaq istəyirəm ki, hamısı bir-birinə uyğun şəkildə. Yəni, öhdəsindən gəldi sözləşməsə. Çətin olmadı ki, bəyim xanım? Yo, lazımdır yenə. Lazımdır yenə doğru ya. Lazımdırsa ondan deyib yemeydi pişirəm. Həcəyləri sevdim. Yəni, çalışdım ki, səliqəni pozmamaq şərti ilə doğruyum. İndi nə dərəcədə pis, yaxşı. Amma indi, yəni siz deyiriz, xətrinizə dəymədim, qırmadım sizi və cəhd elədim. Təşəkkürlər, təşəkkürlər iştirakınız üçün, doğradığınız üçün də. Şorbanın dadına siz də baxın, sizin də qiymətiniz təbii ki, maraqlıdır, fikirləriniz maraqlıdır. Dadın və mən isə dostlarımızdan, sponsorlarımızdan məlumat vermək istəyirəm. Verilişimizin xüsusi sponsoru Contact Home-dur. Sevgililər günü sevindirmək üçün əsl fürsətdir. Fevralın 4-dən 15-nə qədər Contact Home mağazalarına gələrək, istədiyiniz hədiyəni komissiyasız, 24 aydakı faizsiz və ilkin ödənişsiz əldə edərək sən də sevindirə bilərsən. Bununla yanaşı, nəqd alışlarda 50%-dəki endirimlər var. Bu fürsəti qaçırmayın. Ətraflı məlumat üçün Ulduz 60-60-ı zəng edin və yaxud da Contact Us saytına daxil olun. Uludağın zirvəsindən süfrələrimizə gələn ərəkil suları təmizlik və mineral tərkib baxımından müştərilərin rəğbətini qazanmışdı. 60 ildən çoxdur ki, dünya su bazarında əhəmiyyətli pay sahibi olan ərəkil suları süfrələrimizin dəyişməz parçası olmağa davam edir. Türkiyənin ən çox sevilən və içilən suyu olan ərəkli suları sizə əsl Uludağ ləzzətini daddıracaq. Artex-ə təşəkkürlər, onurğa, oynaq, reumatizm problemlərində dəri bariyeri səbəbindən yüksək nəticə almaq mürəkkəbdir. Yalnız Artex gelin zəngin tərkibinə inqilabi kəşf sayılan kosmopərin formulu daxil edilməklə dəridən tam keçməsinə nail olunmuş və təsir effekti dəfələrlə artmışdır. Artex gel kompleks təsir edərək qığırda toxumasının dağılmasının qarşısını alır, bərpasına kömək edir. Ağrı və spazm aradan qaldırır, iltihab əleyhinə təsir göstərir. Artex gel oynaq problemlərinə qarşı unikal vasitədir. Aptekələrdən soruşur. Omega 3 yağ turşuları ilə zəngin olan uşaqların sevimli dostu zinc omega balıq yağı yaddaş, qavrama, göz xəstəlikləri, gecə tərləmələri, zehni gərginlik və iştahsızlıqda geniş istifadə olunur. Zinc omeganın tərkibində balıq yağından başqa C-D vitaminləri, sink elementi var ki, bu günlük tələbatı tam təmin edir. Zinc omega balıq dadmayan balıq yağdır, həm də qaşıq formalı olduğu üçün istifadəsi çox rahatdır. Siz də uşaqlarınızın sağlam böyüməsi və xəstəliklərdən qorunması üçün Zinc Omega balıq yağından istifadə edin. Zinc Omega uşaqların seçimidir. Təşəkkürlər dostlarımıza. Vahid müəllim. Mən dadım. İndi bircə şey deyim sənə. O sənəti qoy qırağa, gec başqa işlə məşğul ol. Yo. Allah eləməsin, mən axı sənə dedim ki, sən bu sənətin çörəkçisisən. Məsələ burasındadır ki, mən dadım. O, mənim bir sözüm var, deyirəm ki, yaradan bu başı insana güzgü qabağında özünə baxıb xoşallanmaq üçün verməyib, düşünmək üçün verib. Sən də o başdan dəqiq istifadə edirsən. Oo. Burada nədir? Gözəl söz, hardan hara gəldi?
İndi burada nədir? Çox maraqlıdır. Sən pomidordan, yəni tomatdan, bəli, pendirdən, undan istifadə eləyərək Azərbaycan hordasının başqa variantını təqdim elədin. Bəli, hörəni. Doğrudan. Eşidibsən. Bəli, bəli, bəli. Ölənlərin rəhmət. Sən Azərbaycan hordasının başqa variantını Avropa sayağı hörrə oldu. Bəli, amma bizimkidir. Bəli. Yenə də milli dad var burada. Çünki onu pişirən milli bəli, insandır. Bəli, bəli. Və bir şey də var. Müğənnilər oxuyanda ürəklərini qoyduqları kimi hər biz yeməkdə sənəti gözəl bilən sənəti insanlara sevərəkdən təqdim eləyən insanlar ürəklərini qoyur. Sən də öz ürəyini qoyursan. Təşəkkürlər belə xoş sözləriniz üçün. Çox sağ olun, Vahid müəllim. Olan şey deyirəm. Mənim xanım, siz dadınız mı, baxdınız mı yoxsa? Bax, həqiqətən çox gözəldir, Ağa Kərim bəy. Mənə elə gəlir ki... Hazırlayırsınız ümumiyyətli pomidor şorbası? Hazırlayıram, bəli. Düzdür, uşaqlar çox sulu yeməyi sevmirlər, amma sevməsələr də həftədə iki dəfə ən azı mütləqdə. Yəni ki, mənim belə üstlərinə ciddi düşürəm ki, içmək o da xeyirdir, lazımdır da. Yəni, bəli, mədə bağırsaq sevmək üçün. Ən uşaqlara, bəli. Amma ki, mənə elə gəlir ki, hər bir insan öz peşəsini düzgün seçsə, daha gözəl olar. Təşəkkürlər. Yəni ki, elə təsadüfən düşüb elə insanlar qüvvət bəli Vahid müəllimin sözünə qüvvət. Çünki elə insanlar bir də görsən elə sənətdədirlər ki, heç belə əlaqəsi yoxdur. Halbuki başqa bir sənəti özlərinə tutsalar, daha irəliləyərlər, daha yaxşı belə özlərinə atsan qazanırlar bəli. Amma siz çox gözəl mövqedəsiniz. Siz Vahid müəllimin sözünə qüvvət. Nə qadınlar nə qədər gözəl yemək bişirməyi bacarsalar da, bu yəni danılmaz bir faktdır ki, kişilərin əlinin öz xüsusi bir dadı var da. Yəni ki, kişi əli daha dadlı olur. Və bir xanımın, bir evdar xanımın həm də gözəl bir sənətkarın dilindən bunu da eşitmək. Yəni, yox, reallıqdır da. Yəni, açığın deyim. Minnətdaraq, çox təəssüf ki, efir vaxtımız bitir. Çox təəssüf. Və Vahid müəllim, buyurun, nəsə demək istəyirsiniz? Mən bircə şey deyəcəm sənə qurban, bir də. Mən bunu həmişə deyirəm. Biz insanlar, çox insanlar bəzən həyat adlı bir kitabı əllərinə alıb, varaqlayaraq şəkillərinə baxır, bir sətir oxumadan ömrün sonunda deyirlər, həyat məndən yan keçdi. Həyatda nə ilə məşğul olursansa ol. Arif ol. Nə ilsənsə elə. Sevərəkdən. Ürəklə elə. Arif yana elə. Təşəkkürlər bizi izlədiyiniz üçün. Sonda oxuyur Respublikanın əməkdar artisti Bəyim xanım Vəliyeva. Yolunu gözlədiyim Ətrini özlədiyim, candan çox istədiyim, gəl Sevə-sevə ölürəm, mən ölümə gülürəm Dönəcəksən bilirəm, gəl Gəl, mənim əcəlim yetib, gəl Mənim ömrüm bitib, gəl Mənim ömrüm bitib
göylerde.